Azər İşıq Açıq Səhmdar Cəmiyyətinin əməkdaşlarının vaksinasiyasına başlanılıb. Ümumilikdə 4 gün ərzində davam edən vaksinasiya təbiblə birgə həyata keçirilir. Əməkdaşlarımızın vaksin olunması, ilkin mərhələdə vaksin olunması ilə bağlı biz 4 gün ərzində bu proses həyata keçiriləcəkdir və bu müddət ərzində yaş ortalaması 40-50 yaş arası təxminən 1000-ə qədər əməkdaşımız nəzərdə tutulub ki, ilkin mərhələdə vaksin olunsun. Və təbii ki, sonraki artıq ikinci mərhələ ilə əlaqədar yenə də prosedur qaydaya uyğun olaraq təbib bu prosesi davam etdirəcəkdir. 50 yaşdan yuxarı vaksin olunmayan əməkdaşlarımız hansı ki qalıbsa, onlar da könüllü şəkildə bu 4 gün ərzində bu prosesdə iştirak edəcəklər. Bizim dövlət qurumları tərəfindən müraciətlər əsasında yerlərində səyyar briqadalar tərəfindən vaksinasiya prosesi icra olunur. Təşkil edilibdir 10 briqada, tərkibində həkimlər, tibb bacıları, eyni zamanda qeydiyyatçılar iştirak edir. Bizə müraciət edən dövlət qurumları tərəfindən siyahılar öncədən bizə təqdim olunur. Qrafik üzrə hər bir müəssisədə vaksinasiya icra olunur. Bu gün ərzində 200 nəfər nəzərdə tutulub. Yəni bir gün ərzində bir müəssisədə 200 nəfərə icra olunur. Vaksinasiya olunan Azər İşıq Açıq Səhmdar Cəmiyyətinin əməkdaşları müxtəlif yaş kateqoriyalarındadır. 39 yaşım var, artıq bir ilə yaxındır ki, belə bu vaksini gözləyirik. Mən öz yaş həddimi gözləyirdim, artıq mənim yaşımda olanlara belə dövlət artıq vaksinə başladı kütləvi olaraq. Mən də iştirak etmişəm, müraciət etmişəm. İlkin olaraq birinci doza vaksinindən istifadə olundum. Bir aydan sonra vaxt deyilibdir, bir aydan sonra artıq ikinci doz vaksinindən istifadə edəcəyim. Bəli, könüllü gəldim, çox yaxşı hiss edirəm. Hamı da tövsiyə edirəm ki, vursunlar. Heç bir problem yoxdur. Azər İşıq əməkdaşlarına da Çinin Sinovac şirkətinin CoronaVac vaksini vurulur.